91-ci il 19 avqust, 21 avqust günlərində, tarixlərində Moskvada QKÇP hadisəsi olmuşdu və artıq ondan 33 il keçir. Bizdə hal-hazırda həmin tarixlərdir. Ümumiyyətlə, avqust ayı Rusiyanın tarixində qara nöqtələrlə mövcud olan bir aydır. O ki, qaldı konkret olaraq, bəli, siz orada vurğuluyursunuz Zəngəzurla bağlı. Təbii ki, rəsmi elan edilmiş press-relizdə də göstərilir ki, Azərbaycanın müxtəlif güc mərkəzlərinə qarşı duruşunun gücləndirilməsi də müzakirə mövzularından biri olacaq. Əgər bugün Amerika Birləşmiş Ştatları ilə kəllə-kəlləyə gəlmək Azərbaycan üçün çətindirsə, hələ xüsusda ki, onun üstünə bir Fransa da gəlirsə, təbii ki, bizim sizin efirdə keçən dəfə demişdim, kapasiteni aşır, yəni bizim imkanlarımızı aşır, bizim yanımızda başqa bir güc olmalıdır ki, balans yaransın. Zəngəzur dəhlizi məsələsi gündəmdədir. Bundan əlavə biz unutmamalıyıq ki, tamaşaçılarımız da unutmasın ki, Qafqazda münasibətləri tənzimləyən bir sənəd var, yəni xüsusilə Ermənistan Azərbaycan. O da üçtərəfli sazişdir, yəni Vladimir Putinin bilavasitə başçılıq elədiyi və imzalatdırdığı bir sənəddir. Yeganə hüquq sənəddir. Yeganə hüquq sənəddir. Ondan sonra da 21-ci il yanvar və noyabr aylarında imzalanmış sənədlərdir. Yeni bir sənəd yoxdur ortada. O sənədə görə də hələ də söz sahibi Rusiyadır. Bu məsələlərdə yeni sənəd imzalanana qədər. Ona görə də mən dəfələrlə vurğuluyurdum ki, biz yeni bir çərçivə sazişinə çıxmalıyıq ki, əgər istəyiriksə mahiyyət, məzmun dəyişsin bu münasibətlərdə, yeni çərçivə sazişinə çıxmalıyıq və burada artıq qüvvələr balansı elə bir şəkildə tənzim olunacaq ki, qərb dövlətlərinin istədiyi odur ki, Rusiya bu proseslərdə iştirak eləməsin və xeyli də yol gediblər yeri gəlmişkən. O məsələdə xeyli yol gediblər. Qərb daha öndədir. Qərb bu məsələlərdə Rusiyanı getdikcə mövqelərindən sıxışdırıb çıxartmağı bütün kateqoriyalar üzrə son hardasa 6 ay ərzində bir uğurlu olduğunu görürük və bundan əlavə avqust ayının ilk 10 günündə də biz gördük ki, Amerika Birləşmiş Ştatları bilavasitə 3 regionda masanı dəyişdi. Tamamilə öz xeyrinə, öz faydasına çevirdi. Avropada Ukraynanın Kursk ərazisinə girməsi, Cənubi Qafqazda özünün bilavasitə Ermənistana gəlməsi, yaxın və orta şərqdə də müttəfiq İsrailin Tehranda bir siyasi xadimi zərərsizləşdirməsi. 3 regionda da masanı çevirdi. Bu, özünün gücünü, qüdrətini regionlara sırmaq və bunu göstərmək məqsədilə həyata keçirmişdi və yeni, demək, trekə saldı. Yəni, yeni bir məcraya saldı münasibətləri. Bütün bunları nəzərə alsaq, həmçinin biz Ermənistanla olan münasibətlərimizdə nə qədər də qərbdəki dövlətlər desə ki, bəli, biz müstəsna imkanlar yaranıb aramızda, biz Ermənistanla Azərbaycanın masaya oturub bir an öncə, amma heç biri hələ ki onu edə bilmir. Sadəcə yəni, açıqlamalar var. Sadəcə bəyanatlar var, masalar qurulur, bəzilərinə Ermənistan gəlir, bəzilərinə gəlmir. Əldə edilən razılaşmalar dövlət başçısının dediyinə əsasən media forumda dedi, 80-90% sülh protokolunun məzmunu razılaşdırılıb. O yerdə qalan 10% nə qədər mühüm əhəmiyyət kəsb edirsə, indi biz bədbəxi bilmirik hansı məqamlarda konkret ilişib. Amma önəmli olan, o bizim bir söz var, bütün dava yorğan davasıdır. Bütün məsələlər gəlir ilişir, bəli, Zəngəzur dəhlizində Rusiyanın oturmaması məsələsidir. Çünki Rusiya gəlib Zəngəzur dəhlizində oturacaqsa, onda Rusiyanın ərazisində sanksiya qoymağın nə mənası var? Deyil, oradan keçirdi də bütün ticarət yolları. Yəni, məntiqlə belə çıxır və dövlət başçısı Putinin dövlət səfərinə, özdə geniş miqyaslı delegasiya ilə Azərbaycana gəlməsi nümayəndə heyəti ilə xüsusi diqqətə alınmalı məsələdir. Qədim bəy, üzrəm, Rəhman bəy dedi, bircə sənə nəzərə alaq ki, göstərilib ki, bircə bəyanat imzalanacaq. Yox, mən sırf o Zəngəzurda yerləşdirilən... O Zəngəzur da ola bilər yox, orada. Yox, Zəngəzurda yerləşdirilən Amerikalı hərbçilərlə bağlı sözsüz ki, və bir neçə hökumətlərarası komissiyalarına qabaq işləmişdi burada. Və bir neçə sənədlər var ki, onlar qol çəkiləyək. Orada yəni, iqtisadi mövzular var. Bəli, orada iqtisadi mövzular. Amma birgə bəyanatda, eyni zamanda siyasi məsələlərdə və mən hesab edirəm, Ermənistan Azərbaycanla sülh müqaviləsi ilə bağlı da birgə bəyanatda müəyyən fikirlər səsləndirilək. Üzr istəyirəm, müdaxilə etdim. Bir də İrəvanda Rusiyanın öz mövqələrini itirməsi nəticəsində Azərbaycanın əli də güclənir. Bu da açıq-aşkar ortadadır. Bir də sanksiyalardan bypass etmək, yəni Rusiyanın sanksiyalardan yan keçməsi üçün Azərbaycanın köməyinə yerlə görəsi qədər ehtiyac var. Çünki Azərbaycan bilirsiniz o prosesdə iştirak eləmir. Qərbdəki demək, hesabatlarda da adı keçən dövlətlərin
sırasında Ermənistan, Qazaxıstan, Qırğızstan var. Amma sanksiyaların dəlinməsi üçün Azərbaycan öz resurslarını təqdim eləmir Rusiyaya. Bunu da özünə görə, özünə məxsus Azərbaycanın da səbəbləri var. Amma mənə gəlir, yenə də bu təmaslar zamanı onu Azərbaycandan istəyəcək dövlət başçısı Putin və Azərbaycan bu məsələdə hansı mövqeyi sərgiləyəcək, o da var. Çünki bizim son dönəmlər apardığımız siyasət və siyasət, xarici siyasət kursu və dövlət başçısının səsləndirdiyi bəyanatlar ondan ibarət oldu ki, biz o məkana deyil, daha çox Türk dövlətləri məkanına, Şərq məkanına və s. yönümüzü tutmuşuq, üzümüzü tutmuşuq. Mənə gəlir, bu ritorikanın da bu məsələlərə, proseslərə təsir olacaq.